Məsim Əte Medin efrində salamlayıram. Bu gün yenə mən Mama Ginekolog Şərlə Əkbərova və bu gün qonağımız şua diagnostika mütəxəssisi Ramil Qəfarovdur. Doktor salam, xoş gəlmisiniz. Salam, çox sağ olun Şərlə xanım. Sağ olun, xoşunuza gələk. Təşəkkür edirəm məni dəvət etdiyinizə görə. Ümid edirəm ki, maraqlı bir mövzu olacaq. Çünki günümüzdə ə, biz həkimlərin ə, belə deyək də diaqnoz qoymasında və xəstələrin müalicəsində şua diaqnostika əvəzsiz bir rol oynayır. Belə deyək də, artıq ə, ultrasəs müayinə, KT və MRT olmadan əksər xəstəliklərin Əksər də belə bir çox xəstələrin diaqnozunu qoymaq çətin mümkündür. İstər də bunların içində ən çox yayğın olan ultrasəs müayinədən danışaq. Ultrasəs müayinə ən çox da hamiləlik dövründə bir həssas mövzudur. Ultrasəs müayinədə hamiləlik dövründə ilk öncə hansı dövrdə keçirilməlidir? Yəni qadın hamilə olduğunu şüpələnirsə Hansı dördə artıq həkimə müraciət etməlidir. Bəli, ultrasəs müayinəsi adından da məlum olduğu kimi, e, səs tezliklərimə, yəni ultrasəs tezlikləri, daha yüksək səs tezliklərində işləyən bir cihazlardır da ki, bunu insan e, qulağı duymayacaq bir tezliklərdir və bu ultrasəs müayinəsi ərza zaman bunu ən asan qısa anlatması e, bildiyimiz yarasalarda olan və ya delfinlərdə olan bir sistemdir. Ultrasəs müayinəsində səs dalğaları ötürülür və qarşıda çıxan mayiniyə o səs dalğalarını udur və ya e, geri döndürür və geri dönən artıq cihaz götürür, bunu rəqəmsal formatdan görüntü formatına çevirir və e, radioloqlar, mütəxəssislər buna baxır və e, görünən görüntünün hansı patologiyaya uyğun olduğunu belə edəyəm araşdırmaya çalışır. Dəyiyim kimi ultrasəs müayinəsi şoa yucub olmayan bir müayinə metodudur. Ultrasəs müayinəsi dediyim kimi zərərsiz olduğu üçün və bu prenatal diaqnostikanın skrininq metodlarından biri olaraq istifadə olunur. Birinci yerdə durur məndə hətta deyərdim. Və e, bunu artıq bu standart protokollar da var, protokollara da daxil olunubdu ki, hansı həftələrdə, e, hamiləlinin hansı həftələrində illaki bu müayinə olunmalıdır. Bu, mütləqdir bunun olunması və digər bir şey də burada artıq mualizə həkiminin, yəni bizim mama ginekoloqların göstərişi əsnasında da ola bilər. Ola bilər ki, mama ginekoloq bayaq dediyim kimi xəstəni bir səhər də baxdırar, bir axşam da baxdırar. Adam <laughs> əgər narahat edən bir şey varsa, orada, hə, hansısa bir şey nəzarətdə saxlamaq istəyirsə, bilmən sizcə bu dinamikada özün necə aparacaqdı? Təbiir olanda baxırıq. Belə olan halda çox vaxt e, hamilələrimizdə narahat edən bir sual gündəmə gəlir ki, bu dölə ziyandımı? bu problem yaradarmə e, qoymadılar, evdən anam qoymadı, Elədi. yoldaşım icazə vermədi. E, təbii ki, burada heç bir şeyi, içimdə məcbur etməklə eləmək mümkün deyil. E, həkim işi kimisə məcbur etməkdir. Həkim ən uzağı maarifləndirə bilər. Yəni lazım olanı deyəcək və ən uzağı xəstəni maarifləndirə bilər. Amma ondan gerisi kimsə kimsə məcburən ultrasəs eləyə bilməz və yaxud digər bir müayinə və yaxud hansı müdaxilə təbii ki, demə. Mən e, burada tək e, dölüm vəziyyəti, döyün inkişafı bunlardan əlavə qısırlı inkişaf ola bilər. Qısırlı inkişaf məsələləri var ki, bu qısırlı inkişaf məsələlərində Artıq bir məlumat verilir, valideyn məlumatlandırılır, həkim məlumatlandırılır. Bu hamiləliyi özün necə apara bilər, doğuşdan sonra həmin bir müdaxilə olunsunmu, olunmasınmu və ya hətta e, bəzən belə hallar da olur. Ananın vəziyyətinə əlaqədar olur biz. Sonlandırma təkrar. da ola bilər hamiləliyin sonlandırılması falan bu məsələlər də gündəmə gələ bilər. Ya o ucdan da narahat olmayın, ehtiyac varsa açımınızın dediyi protokolla da və həkiminizin dediyi ilə amal edin və icra edin. Burada bir problem yaramıyor Doktor bir sualım var. Patiyentler e, hamlelerden yine de sor diyeceğim. Çok zaman 4D, Doppler ve detaylı ujini karıştırırlar. Məsələn, tutu pasiyentə 16 həftədən sonrakı biz məsələn detallı USM məsləhət təqdirirəm 18 həftədə, 20 həftədə deyir ki, mən 4-də istəyirəm. Və yaxud da ə, mən Doppler istəyirəm və başa salmaq lazımdır ki, pasiyentlərə 4 də nədir? Detaylı USN-dir və Doppler nədir? İkinci skrininq 18-21 həftə üçün nəzərdə tutulur. Yəni deyirəm, dediyim kimi protokollara da daxil olunubdu ki, 18-21-ci həftədə skrininq olunmalıdır. Deyə bilərsiz ki, bu 18-21 arasında da bir 3 həftə fərq var, amma belədir. Burada da yenə seçim aparılır. Məsələn, deyənlər ki, hamilə qadın biraz da çəkillidir. Bu belə olan hallarda daha öncə mufassəl, daha mufassəl görünməsi üçün daha erkən çağırıla bilər. Hmm. E, sonradan e, daha erkən bir baxıldıqda ürək anomaliyalarını görmək bir o qədər e, daha asan olur. Nəinki artıq e, sümükləşmələr qabaqlarda sümükləşmələr gedir. Ona görə bu nəzərdə tutulur. Yəni illə ki bu həftələrdə e, baxılmağın nəzərdə tutulur və bu seçim də artıq e, xəstənin, həkimin təyinatı əsasında olur ki, aparılsın, aparılmasın. O çıxdı dopleroqrafik müayinəyə. Bildiyimiz kimi doplerin özünün bir neçə növü var. Burada rəngli dopleroqrafiya var, energetik dopleroqrafiya var, spektral dopleroqrafiya var. Bir qayda olaraq hamiləlik üçün istifadə olunan rəngli və spektral dopleroqrafiyadır. Rutin olaraq nəzərdə tutulmuş dopleroqrafik müayinə 34-35-ci həftə üçün nəzərdə tutulur. Amma daha erkən aparılan bəzi şey, dopleroqrafik müayinələr də olur. Cənab dediyim kimi bəzi bir patologiyalar var. Bu ola bilər mamagnikoloqun rahat edib göndəribdir və bunu istəyibdir. Ola bilər e, radioloq müayinə əsnasında nə isə bir şübhəli bir şey görür, bunu rahat edici bir şey görür və bu artıq bu dopleroqrafik müayinəni apara bilər və ya plasentanın deyəlim vəziyyətində bir narahatçılıq görüb aparacaq bu dopleroqrafik müayinəni və ya da dölün özündə inkişafından bağlı, inkişafda ləngimə falan görərlərsə, bu zaman dopleroqrafik müayinə aparılır. Yəni çox zaman belə deyənləm bu topografik müayinəni aparaqmı, aparmayaqmı qərarını artıq heç əksər hallarda artıq xəstədən heç soruşulmur da. Ehtiyac varsa bu artıq aparılır. Bəzi anomaliyalarda, xüsusilə özəlliklə... E, dəyərləmək ki, ətraflanan anomaliyalarda, düz e, defektlərində, düz qüsurlarında 3D, 4D işimizə yarayır. Bunlar da bizi şey etmə Daha detallı incələmək üçün. Daha detallı incələmək üçün. Yəni yani, keyfindən durub 3D, 4D eləmək. Amma bir şey nəzərə tutuncuq, 3D-ni və ya 4D-n etmək üçün ilk olaraq bu görüntünü bir 2D-də almaq lazımdır. lazımdır. Yəni adi bildiyimiz B rejimdə e, bu ə qara ağ və ya boz e, şkalada bir görüntünü almaq lazımdır ki bu artıq o digər B3D və ya 4D bu artıq tuşlayıcıdır. Yəni həmin patologiyanı bir də təsdiqlə, bir də daha mufəssəl görmək üçün istifadə olunur. Belə bir şey var? Doktor bir qadın həkim olaraq mən üçün həm də önəmli bir məqam, süd vəzidir. Ölkəmizdə ə, ümumiyyətlə profilaktik müayinələr çox ə, çox dərləmli yer tutulur. Yəni qadınlarımız çox nadir hallarda profilaktik müayinələrdən keçirlər və bizə müraciət etdikləri zaman xüsusilə də ya 40 yaşın üstündədirlərsə və ya hoxda ailədə birinci dərəcəli qohumlarda, yaxınlarda süd vəzi xərçəngi varsa, biz müttəqə şəkildə süd vəzinin ilk öncə ultrasəs müayinəsini istəyirik. Xəyir xərlərin biraz da bu məqama vurğulayaq. Süd vəzinin müayinəsi, ultrasəs müayinəsi də bizə nələri görmə imkan verir və süd vəzinin xərçəngini erkən dövrdə diaqnostik etmək mümkündürmü? Şərhə xanım, bu da təbii ki, bu biraz ağırlı bir mövzudur. Bu qadınların süd vəzi müayinələrinə gəlməyində sanki bizim bizdə bir qorxu var. Yox, məsələn adamcə bir 50-dən böyük bir kütləsi var. Bəcə dərinin üzərində də bir dəyişiklikləri var. Cilətsəri də artılıb. Axır bir ciddi bir Artıq problemdir ki, bunun kimi üçün kimi həkim səl. olmaq lazım deyil. Sadəcə xəstə, yəni insan öz öz bədəninə bir baxırsa, bir göz atırsa bu şeydir. Və soruşursa, maraqlanırsa ki, niyə belədir? Əl vurmağa qorxdum. Qonşular dedi ki, biraz üstünə çalam yarpağı qoyaq, köməyi də yar. Am Florence-də belə olmuşdur. Analiz götürdülər, yə, bir əps ilə də üstü ilə başladılar. Hə, özü ilə başladılar, qıcıqlandırdılar. Ondan sonra şua etdilər, bir etdilər, elektdilər və sonunda xəstanın ən axırıncı fazada, ən axırıncı stadiyalarda çox təəssüflü gəlir. Ağır bir ağırlığı varsa, bir e, cilədən bir axıntımı varsa, deyəkm, siklpozulumuqları varsa, Ə, sonra yaşı 40-ın üzərində olan qadınlardır. Sonra çox təəssüf olsun ki, son dövrlərdə Azərbaycanda da artıq qadınlar arasında da siqaret qəbulu yana zərərlidir. Belə deyərlər, qardaşları, qardaşları olan insanlar, qadınlar arasında da artıbdır. Və ona görə də gəlib müayinəsini aparılmalıdır. Bu ağrısız bir müayinədir. Bəli, ultrason müayinəsi aparırıq. Bu daha e, yaşı e, 35-40-ın altında olanlara illəc ultrason müayinəsi aparırıq, çünki mamoqrafik müayinəni apara bilmirik. Ondan daha yuxarı yaş qruplarında artıq mamoqrafik müayinəsini aparırıq. Bəzən gərəkli olur ki, e, biopsi alınsın. Və oradan yəni südvezində gördüyümüz şübhəli yerdən və ya sərtlikdən və ya bəşlikdən və ya töhrəmədənmi deyə Oradan bir tükə də götürülür. E, trukat biopsiyası deyən bir şey var. Yəni Bəli, yani bunu bir qayda olaraq e ultrasəs müayinəsini nəzarət altında aparırlar çünki dedim ultrasəsin üstünlükləri biraz çoxdur. Onlayn görə bilirik, rahatdır, harda istəsəyiniz edə bilirik. Bilavasitə iynənin bütün prosesini görürük. Hara ilə başladı, hara qədər getdi. Gördüyümüz kütlənin lezyonun deyəsən mərkəzindənmi götürə, periferiyadanmı götürə, daha məsələn, kalsinatlı bir yerdirsə, illaki çalışaq kalsinatlı yerlərdən götürək. <laughs> Belə istifadə olunur. Ona görə də bir az düşünürəm ki, mənə ee ultrasəs müayinəsindən qadınlarımız qaçmamalıdır. Əgər bu patologiya daha erkən dövrdə aşkarlanırsa, bunun hər bir müalicəsi də var. Bunun yəni istər operativ yolda olsun, istər medikamentoz müalicəsi olsun, istər şua terapiyası olsun, istər bu bir kompleks müayinə şəklində, müalicə şəklində olsun, var bunun çarəsi var və bundan qurtulmaq mümkündür. O zaman da qorxmasınlar. Yəni qadınlarımız bir problem görürləsə, həkimə mütləq müraciət etəlsinlər. Bu işin axırına gətsinlər ki, burada bu gördüyümüz bu sərtlik, bu bərtlik nadir. Doktor, çox geniş mövzudur. Çünki bu gün radiologiya, şüa diaqnostika biz həkimlərin sağ əlidir. Və çox istərdim ki, biz bu mövzunun bir davamı olsun, yenə də belə bir çəkilişimiz olsun. İnşallah, təşəkkür edim, doktor. İnşallah. Sağ olun Şəlif xanım, təşəkkür edirəm. Sağ olun.